Müddətli müqavilə ilə vakansiya seçimlərində iştirak edən müəllimlər işdən azad olunmuş rayonlarda işləmək imkanı qazana bilərlər. Böyük qaydışa dair birinci dövlət proqramı çərçivəsində Füzuli və Şuşa şəhərlərində təhsil müəssisələrinin bərpası nəticəsində mövcud olan vakant yerlər müəllimlərin işə qəbulu üzrə müsabiqənin müddətli müqavilə ilə vakansiya seçimi mərhələsinə təqdim edilib. Təhsil İnstitutu İnsan Resursları Mərkəzinin direktoru Nurlan İsmayılbəyli Xəzər xəbərə bildirib ki, hazırda müxtəlif fənlər üzrə Vakansiyalar mövcuddur. Mərkəzin direktoru qeyd edib ki, sistemə yeni vakant yerlər də daxil edilib. Namizədlər şəxsi səhifələrinə daxil olaraq vakant yer seçməli və elektron ərizələrini təsdiq etməlidirlər. Qeyd edək ki, müsabiqənin müddətli müqavilə ilə işə qəbul turlarında vakant yer tutduqdan sonra imtina edən namizədlərin növbəti turlarda iştiraki təmin olunmayacaq.